Şuşaya birinci dərəcəli yolun çəkilişi üzrə işlər artıq başlayıb. Xankəndinə aparan dəmir yolunun bərpası ilə bağlı işlər də gedir. Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Naziri Ramin Quluzadə, İSESCO-nun baş direktoru Səlim bin Məhəmməd Əl-Maliki ilə görüşdə bunu deyib. Nazir bildirib ki, azad edilən ərazilərdə infrastruktur sıfırdan qurulacaq. Ramin Quluzadə əlavə edib ki, Azərbaycanda ağıllı şəhər həllərinin tətbiqi genişlənir. Bu fəaliyyət açıq hökumət təşəbbüslərindən biridir və milli fəaliyyət planında öz əksini tapıb. Görüş zamanı Azərbaycan-İSESCO əlaqələri, əməkdaşlığın vəziyyəti, elm, informasiya, innovasiyalar sahəsində birgə layihələr üzrə fikir mübadiləsi aparılıb. Innovik İnnovasiyalar Həftəsi çərçivəsində bu il İSESCO ilə birgə tədbirin keçirilməsi, startap mübadilə proqramları və iki tərəf arasında müştərək müəssisələrin yaradılması imkanları, Azərbaycanın İKT sektoruna İSESCO tərəfindən investisiya qoyuluşu müzakirə olunub. İSESCO çərçivəsində İslam ölkələrində təhsil və informasiya texnologiyaları layihələrinin dəstəklənməsi məqsədi ilə birgə venture fondların yaradılması ilə bağlı danışıqlar aparılıb.